Salam, toflu birinci hissə iyon mübadilə reaksiyaları və onlara aid hesablanmalar test tapşırıqlarını izah edirəm. Birinci, gümüş. Gümüş təyin etmək üçün xlor mənfi, brom mənfi, yod mənfi, PO4, 3 mənfi iyonlarından istifadə etmək lazımdır C variantı. Burada hansı reaksiya məhlulda gedər? Gedər deyirsə, onda çöküntü, qaz və mütləq su alınmalıdır. Bunlardan üçündən biri alınmalıdır. Axıra qədər getməsi üçün. Baxırıq, magnezyum, xlorid həll olandı. Kalsium SO4 çöküntüdür. Onda bu reaksiya getməyəcək. Çünki reaksiyanın getməyi üçün başlanğızda həll olanlar olmalıdır mütləq. Və alınanda çöküntü qaz su olmalıdır. Keçdi öbürünə. Gümüş, nitrat həll olandı. Kalium xlorid də həll olandı. Və bunlar reaksiya gedəcək gümüş xlorid və kalium NO3 olacaq və axıra qədər gedəcək. Cavab olacaq B variantı. Üçüncü, hansı halda reaksiya axıra qədər getmir? Və baxırıq ki, burada kalsium karbid su ilə reaksiya girəndə C2H2 və kalsium OH alınır. Kalsium OH2 alınır. Yəni, qaz alınır da belə deyək. Onda bu reaksiya gedəcək. Axıra qədər gedəcək. Niyə? Çünki qaz alınıb. Axı dedik, qaz, çöküntü və su alınmalıdır. B variantına baxırıq. Natrium xlor, üstə gəl kalium 2 SO4. Və baxırıq ki, burada fikir verin, hər ikisi həll olandı. Birinci şərtimiz ödüyür. Amma alınanlardan heç biri çöküntü deyil. Onda bu reaksiya dönər olacaq və axıra qədər getməyəcək. Cavab olacaq B variantı. Burada da şərtin biri ödüyür, su alınır. Burada da hidrogen alınır, qaz alınır. Burada da gümüş PO4 çöküntü alınır. Bunlar hamısı şərtdir. Dördüncü suala baxaq. Hansı reaksiya məhlulda axıra qədər gedər? Və axıra qədər getməyi üçün çöküntü alınmalıdır mütləq. O da elə A variantıdır. Plümbüm xlor 2 çöküntüdür. Amma burada fikir verin. Natrium NO3 H2 SO4 alınır, dönərdir. Ümumiyyətlə, reaksiya getmir burada, üzr istəyirəm. Burada HNO3 SO4-ü sıxışdırıb çıxara bilmir. Burada da H-xlor SO4-ü sıxışdırıb çıxara bilmir. Burada da çöküntü olduğuna görə getmir, mütləq həll olmalıdır başlanğızda. Və burada da kalium 2 CO3 silikat turşusu, karbonat turşusunu sıxışdırıb çıxara bilmir. 5-ci sualda deyir ki, axıra qədər getmir və gedənlərə baxaq. Burada kalsium fosfat əmələ gətirir. Daha doğrusu kalsium fosfatın üstünə H2SO4 gələndə kalsium deməli PO4 3 2 əmələ gətirir və bu da çöküntüdür. Keçdik o birinə. Burada isə qatı olduğuna görə natrium xlorun tərkibində olan xloridi çıxaracaq. Yəni natrium 2SO4 üstə gəl H-xlor. Sonra burada da yenə eyni ilə olacaq. Natrium, daha doğrusu NH4SO4 2 dənə üstə gəl H-xlor. Burada da barium SO4 çöküntü olacaq. Burada isə axıra qədər getməyəcək. Cavab olacaq D variantı. 6-cıya baxaq. Hansı reaksiya məhlulda axıra qədər getməz? C variantında axıra qədər getmir, çünki H-xlor, belə deyək, NO3-ü sıxışdırıb çıxara bilmir, eyni qüvvətli turşu olduqlarına görə. 7-ci sual, hansı halda reaksiya gedər? Baxırıq ki, natrium hidroksidlə, bariumda hidroksidlə çöküntü vermir, magnezyum xlorla çöküntü vermir, alüminium hidroksidlə. Daha doğrusu, burada magnezyum hidroksid çöküntü olduğuna görə ümumiyyətlə reaksiya getmir. Natrium xloridlə yazaq bu reaksiyan. Natrium xloru alınır və sink hidroksid çıxır. Sink hidroksid çöküntü olduğuna görə bu axıra qədər gedəcək. 8. OH mənfi iyonu ilə hansı kationu təyin etmək olar? Misi təyin etmək olar? Təyin etmək olmaz deyir. Təyin edənləri çıxaq. Feriumu təyin etmək olar. Alüminiumu təyin etmək olar. Onda cavab olacaq yalnız bir D variantı. 9-da hansı reaksiya məhlulu axıra qədər getməz? Axıra qədər getməz o deməkdir ki, çöküntü, su, qaz alınmayacaq. Bax, burada çöküntü alınır. Kalsium karbonat, su.
Sonra burada mis dəyişmə reaksiyası. Mis birinci ikincini götürür, ikinci birincini götürür. Mis hidroksit çöküntüdür və natrium nitratdakı çıxır məhlulda qalır. Sonra burada da axıra qədər gedəcək kalium 3 PO4 alınacaq. Bir də su alınacaq. Axı su çıxdı. Su çıxdı, çöküntü çıxdı, çöküntü çıxdı. Burada da ferium deməli ferium OH xlor 2 üstəgəl su. Burada axıra qədər gedir. Cavab olacaq A variantı. 10-cu suala baxaq. Suda məhlulda axıra qədər getməyən reaksiyalar tənliyini göstərin. Bu deməkdir ki, çöküntü, qaz və su alınmasın. Yəni burada elə A variantı olacaq. Kalium NO3 üstəgəl mis sulfat. Və burada heç bir çöküntü deyil. Əvvəldə də belə deyək, çöküntü yoxdur. Bu axıra qədər getmir. Dönər reaksiyadır. Qalanları isə axıra qədər gedir. Burada bari SO4 çöküntüdür, mis S qara rəngli çöküntüdür. Burada qaz alınır, karbon qazı su alınır. Burada isə gümüş PO4 alınır. Bu da çöküntüdür. Keçdik. 11-ci sual. Hansı halda ionlar arasında reaksiya məhlulda axıra qədər getmir? Bu olacaq B variantı. Çünki kalium NH4, natrium heç nə ilə çöküntü vermir. NO3 mənfi ionda heç nə ilə çöküntü vermir. 12-ci suala baxaq. 12-ci sualda hansı reaksiya məhluda axıra qədər getmir? O deməkdir ki, çöküntü alınmır. Burada çöküntü alınır. Mis OH-dan çöküntü verir. Burada daha doğrusu həm çöküntü alınmır, həm qaz alınmır, həm su alınmır. Yəni ki, ion mübadilə reaksiyası getmir də belə deyək. Burada hidrogen alınır, yəni qaz alınır, axıra qədər gedir. Sonra burada gümüş xlor, bu da axıra qədər gedir, gümüş xlor çöküntü sayılır. Sonra burada hidrogen karbonatla birləşir, su və karbon qazı çıxır, bir də alınır kalium xlor. Onda cavab olacaq 12-də B variantı. 13. Mis nitrat və kalium kis məhlulları qarışdırıldıqda qarışdıraq. Kalium kis. Alınacaq mis sulfid, üstə gəl kalium NO3. Hansı ionlar çöküntü əmələ gətirir? Əlbəttə ki, mis və kükürt qara çöküntü əmələ gətirir. Yəni 13 D variantı. 14. Hansı reaksiya məhlulda axıra qədər getmir? O deməkdir ki, qaz, çöküntü və su alınmır. Baxaq görək. Burada natrium xlorla mis SO4 ilə həll olandı və dönər reaksiya olacaq. Elə 14 cavabımız A variantı olacaq. Burada dəmir PO4 ilə çöküntüdür. Ümumiyyətlə PO4, CO3, silisium O3 və S 3 mənfi, 2 mənfi, 2 mənfi və 2 mənfi ionları natrium, kalium və NH4 ilə həll olur. Qalanları ilə çöküntüdür. Bax, yadınıza saxlayın. Çöküntü. Qalanları ilə çöküntüdür. Ona görə dəmir PO4-dən çöküntüdür. Sonra plümbium xlorla çöküntüdür. Mis S-lə qara çöküntüdür. Dəmir də OH-la yaşılımtıl qonur rəngdə çöküntü olur. 14 cavab A variantı. 15-ə baxaq. Hansı sxem üzrə çöküntü alınmaz? Gümüş xlorla çöküntü verir, alınır. Sonra mis OH-la çöküntü verir, sing S-lə çöküntü verir. Sonra dəmir xlorla çöküntü vermir, bari SO4-lə çöküntü verir. Cavab olacaq 15B variantı. 16. Hansı ionlar məhlulda eyni zamanda qala bilməz? Yəni qala bilməz o deməkdir ki, reaksiya girib çöküntü verəcək ya da ki, belə deyək, qaz verə bilər. Və fikir verin, burada mis və S qara çöküntü verdiyinə görə məhlulda qala bilməz. 16 A variantı. 17. Hansı iki ion sarı rəngli çöküntü əmələ gətirir? Sarı rəngli çöküntü əmələ gətirən ionlar, belə deyək də, bir-bir yazaq ionların rəngin. Deməli, gümüş xlor ağdır, bu da barium karbonat ağdır, bu da ağdır, bu çöküntü əmələ gətirmir. Deməli, bunda isə sarıdır. Gümüş, xlor, ağ, gümüş, brom, sarımtıl, gümüş, yod isə sarı rəngdədir. Get-gedə rəngləri tündləşir. Cavab C variantı. 18. Hansı ion göy rəngli çöküntü verən mislən OH olacaq? Bu
Qonur rəngdə, bu ağ rəngdədir, bu da ağ rəngdədir, amma çöküntü deyil. Bu da ağ rəngdədir, amma çöküntüdür. Cavab A variantı olacaq. 19-a baxaq. Hansı ion mübadilə reaksiyası axıra qədər getmir? Yəni çöküntü qaz və su alınmır. Burada da çöküntü alınır. Burada H2SO3 alınır. Bu da öz-özünə parçalanır H2O-ya və SO2-ya. Yəni ki, qaz və su alınır. Burada axıra qədər gedir. Getmir istəyir bizdən. Sonra burada da HCO3 ilə təyin olunduğuna görə H2O və CO2 alınır. Bir də kalium xlor alınır. Mən burada natrium 2SO4-ü yazmadım. Yəni ki, nəzərə alın bunu. Sonra burada da deməli burada da belə deyək natrium xlorla və CH3 COOH sirkə turşusu alınır. Amma burada isə mis xlorla nə çöküntü verir, kalium ionu ilə də çöküntü vermir. 19 cavab olacaq A variantı. 20-yə baxaq, hansı ion mübadilə reaksiyası axıra qədər gedir? Axıra qədər gedən reaksiya o deməkdir ki, yəni ki, çöküntü alınsın. Bu da olacaq C variantı. Baryum SO4 üstəgəl H xlor. 21-ci suala baxaq. Qurğuşun 2 nitrat, plümbüm NO3, natrium 2SO4 və bunlar bir-biri ilə belə deyək, qarşılıqlı təsir olanda məhlullar hansı ionlar arasında reaksiya gedir? Əlbəttə ki, plümbümdən SO4 arasında reaksiya gedəcək. 22-yə baxaq. 22-də kalium hidroksit yazıram. Kalium OH və H xlor. Burada fikir verin, hidrogen və OH arasında gedəcək və su alınacaq. 22-D variantı. 23. Burada 2 molun tam dissosiasiya zamanı neçə mol İyon əmələ gələr. Yazaq. Ferium 2, SO4, 3. İyonlara ayrılır. Bax, 2 dənə ferium 3 müsbət. Niyə 3 müsbət yazdım? Çünki valentliyi 3-dür. Üstə gəl 3 dənə. Bax, indeksin əmsala yazdım. SO4, 2 mənfi. Bunu yazdım. 2 mol iyon dissosiasiya etdikdə nə qədər iyona ayrılır? Amma bilmirəm. Mən amma bilirəm ki, 1 mol dissosiasiya edəndə 5 iyon ayrılır. X da bərabərdir 10. O birinə baxırıq. Ferium NO3 3 dənə. Ferium 2 3 müsbət. Fikir verin. Valentliyi 3-dür. Üstə gəl 3 NO3 mənfi. Və 2 molun dissosiasiyasından bilmirəm nə qədər iyon alır. Amma bilirəm ki, 1 mola 4 iyon ayrılıb. X bərabərdir 8, 24, D variantı. 25-ə baxırıq. X maddəsini müəyyən edin. Fikir verin. X elə bir maddə olmalıdır ki, çöküntü olmamalıdır. Bu bir şərt. Çünki reaksiyaya girib çöküntü alınıb. Əgər burada çöküntü olsa, reaksiyaya girib çöküntü alına bilməz. O, kalsium karbonat çöküntüdür. Belə deyək, karbonat ionu da demişdik ki, kalium, natrium NH4 ilə həll olur, qalanları ilə çöküntü verir. Belə çıxır ki, mən kaliumun, karbonatını götürməliyəm ki, rahatlıqla reaksiya geçsin, kalsium karbonat alınsın. Cavab D variantı. 26-ya baxaq. Burada da yenə eyni ilə mən elə bir X maddəsi götürməliyəm ki, ya natrium karbonat olsun, ya NH4 karbonat olsun, ya da ki, kalium karbonat olsun ki, həll olan olsun və alınan da çöküntü olsun. Ona görə 26-da Y variantı olacaq. 27-yə baxaq. 27-də də fikir verin. X elə bir maddə olmalıdır ki, birinci həll olsun. Bu bir şərt. İkinci də X maddəsinin tərkibində olan SO4 ilə reaksiya girib çöksün. Çünki bu çöküntü deyil. Fikir verin. Bu çöküntü deyil. Mütləq və mütləq burada olan duz çöküntü olmalıdır. Və mənim X duzumun tərkibində xlor olmalıdır ki, dəyişmə reaksiyası ilə reaksiyaya girib NH4 ilə xlor reaksiyaya girsin. Bəs yanındakı metal nə olsun? Gümüş xlor götürsəm çöküntüdür. Reaksiya getməyəcək. H xlor götürsəm, SO4-ü sıxışdırıb çıxara bilməyəcək turşu kimi. Kalium xlor götürsəm, SO4-ü götürüb çöküntü çıxmayacaq. Axı, burada çöküntü olmalıdır. Sinkdə də SO4-ü götürüb çöküntü. Amma barium xlorda
Töküntünü SO4-ü götürüb töküntü çıxacaq. Bax, yaza bilərəm. Fikir verin. Baryum xlor alınacaq. Baryum SO4 töküntü. Yəni, cavab B variantı 27-də. 28-də kalium xlor. Üstə gəl, gümüş nitrat düzdür burada. Mübadilə reaksiyasının qısa ion tənliyini seçin. Burada biz necə təyin etməliyik? İstəyirsiniz, belə üstündə də verə bilərik. Müsbət, mənfi. Müsbət, mənfi. Müsbət, mənfi. Mən bunu iona ayıra bilmərəm. Çöküntüdür. Kaliumlar getdi. NO3-lər getdi. Qaldı xlor mənfi, gümüş müsbət. Və cavab olacaq 28-də A variantı. Gümüş xlor mənfi ola bilməz, sıfır ola bilməz. Burada da metallar mənfi ola bilməz. 29-a baxaq. 2 mol kalium 2SO4 duzunun tam elektrik dissosiasiyasından cəmi neçə mol ion əmələ gələr? Və baxırıq ki, əvvəlcə reaksiyanı yazmaq lazımdır. 2 dənə kalium müsbət, üstə gəl SO4, 2 mənfi. 2 mola X, mən də bilirəm ki, 1 mola 3 mol ion ayrılır. X bərabərdir, 6 edəcək. 30-a baxaq, hansı reaksiya tənliklərində çöküntü doğru göstərilmişdir? Barium SO4 doğrudur. Kalium xlor çöküntü deyil. Kaliumun ümumiyyətlə heç bir duzu, natrium kalium NH4-ün bu düzdür, bu isə səhvdir. Cavab olacaq 1 və 3 C variantı. 31. Çöküntü doğru göstərilmişdir. Bu və bu. Cavab olacaq 3 və 4. A variantı. 32. Hansı reaksiya tənliklərinin çöküntüsü səhv göstərilmişdir? Barium SO4 düzdür. Magnezium PO4 düzdür. Bax, bu NH4 ümumiyyətlə çöküntü vermir. Bax, bu səhvdir. Bir də natriumda çöküntü vermir. Bu da səhvdir. 1-3 Y variantı. 36-ya bax, hansı reaksiya tənliklərinin çöküntü səhv göstərilmişdir? Bu düz göstərilib. Sonra bu da düz göstərilib. Amma natriumdan kalium çöküntü vermir. 2 və 4 Y variantı. Hansı ionlar sulfat dursu ilə təyin etmək olar? Sulfat dursu ilə təyin. Əlbəttə ki, bariumu. Bax, fikir verin. Yazıram. H2SO4. Üstə gəl. Baryum karbonat. Baryum karbonat yox. Belə yazaq da. Baryum. Baryum 2 müsbəti SO4-lə təyin edirəm. CO3 2 mənfini isə H-lə təyin edirəm. Burada alınacaq su və karbon qazı. Buradan da alınacaq baryum SO4 çöküntü. Yəni belə deyək. Təyin edəndə su, qaz və çöküntü mütləq alınmalıdır. 34 olacaq A variantı. 35-ə baxaq. Hansı ionlar xlor dursu ilə təyin etmək olar? H-xlor yazıram. Və gümüş ola bilər. Hidrogeni də CO3-lə təyin etmək olur. 36. Hansı maddələr arasında reaksiyada tam və qısa ion tənlikləri eynidir? Tam və qısa ion tənlikləri o vaxt eyni ola bilər ki, Çöküntü alınsın mütləq. Sonra qaz alınsın. Çöküntü qaz alınsın. Qaz çöküntü alınsın. Nə bilim, çöküntü su alınsın. Çöküntü su alınsın və s. Və baxırıq. Və baxırıq ki, burada fikir verin B variantına. Alınacaq barium SO4 çöküntü və su. Çöküntü su alınacaq. Yəni B variantı. 36 B variantı. 37. Hansı reaksiya qaz əmələ gəlməsi ilə məhulda axıra qədər gedir? Qaz əmələ gəlməsi ilə axıra qədər gedən reaksiya. Bax, bu olacaq. Fikir ver. Hidrogen karbonatla karbon qazı su alınacaq və kalium xlor da çıxacaq. 38-ci sual. Hansı reaksiya çöküntünün əmələ gəlməsi ilə məhulda axıra qədər gedir? Burada kalsium karbonatı götürür, çöküntü alınır. Axıra qədər gedəcək. Sonra 39-da gümüş xlor çöküntü kimi götürür, axıra qədər gedir. 40-da olacaq çöküntünün əmələ gəlməsi ilə axıra qədər barium karbonatı götürür, çöküntü alınır. 41-ə baxaq. Silisium O3 2 mənfi, PO4 3 mənfi, S 2 mənfi və karbonat 2 mənfi ionları məhlulda hansı ionlarla qarşılıqlı təsirdə olduqda çöküntü əmələ gəlməz. Biz də bilirik ki, bu ionlar
Neyle çöküntü vermir? 3 iyonla çöküntü vermir. Bax, bu iyonla həll olur. Çöküntü vermir. Ona görə cavab olacaq 1 və 3. B variantı. 42-də isə deyir çöküntü əmələ gələr. Yəni natriumla NH4-dən başqa bütün metallarla çöküntü verir. 2 və 4. A variantı. 43-ə baxaq. Təyin edilən birləşmə ferium xlor 3. Tərkibindəki iyonlara uyğun reaktivlər ferium 3 müsbəti OH mənfi təyin edir. Onda biz götürəcəyik birincini. Birincini. Və birinci reaksiyanın əlamətləri OH mənfi 3-nə alınır. Ferium OH 3 qonur rəngli çöküntü. Yəni 4. İndi keçdik xlora. Xlor iyonunun isə gümüş təyin edir müsbət. Və bu olur ağ rəngli çöküntü. Və olacaq 3, ağ rəngli çöküntü və 5. 43-Y variantı. 44-ə baxaq. Burada da ferium xlor 2-dir. Yenə natrium OH-dan çöküntü verir. Rəngi qonurlaşan yaşılımtılı çöküntüdür. Yəni 4. Sonra xlor da yenə gümüşlə çöküntü verir. 3 və ağ rəngli çöküntüdür. Cavab D variantı. 45. Qısa ion tənliyini tapaq. Biz əvvəlcə ion tənliyi, belə deyək də, ion mübadilə reaksiyalarda tam ion tənliyi var və qısa ion tənliyi var. Baxaq görək nədir? Ümumiyyətlə, gəlin A variantı ilə baxaq. Ferium xlor 3, üstə gəl kalium OH. Alınır ferium OH 3, üstə gəl kalium xlor 3 dənə. Və biz bunları ionlara ayırırıq və görürük ki, bu iona ayrılmır. Niyə? Çöküntüdür deyə. Onda gəl elə üstündə ayıraq. Ferium 3 müsbət, xlor mənfi 3 dənə. Kalium müsbət, OH mənfi. Kalium müsbət, xlor mənfi. İndi baxırıq. Burada nə varsa, burada nə ion varsa, belə deyək, əslində ion deyil, feriumdur. Feriumdursa bu ixtisar olunmayacaq. OH-dursa bu ixtisar olunmayacaq. Deməli, hansı ixtisar olunacaq? Bu, sonra bu, bu və ixtisar olunacaq. Yerdə nə qalacaq? Ferium 3 müsbət, üstə gəl 3 dənə OH mənfi, alınır ferium OH 3. İndi gəlin buna baxaq. Bu reaksiyada biz dedik ki, şərtlərimiz var da, istənilən əsas, istənilən turşu ilə reaksiya girir. Yazıram. Ferium isodur, üstə gəl H2O. Amma bir şərtimiz var ki, çöküntü olsa belə reaksiyaya girir, amma ionlara ayrılmır. İonlara ayrılmadığına görə bunlar ixtisar etməyəcək axı. Ona görə bunun tam ion tənliyi ilə qısa ion tənliyi bir-birinin üstünə düşür. Yəni, tam ion tənliyi qısa ion tənliyinə bərabərdir. Sonra keçdik, burada da yenə. Çünki bu ionlara ayrılmadığına görə sol tərəfdəki dəmirlə ixtisar olunmayacaq. Ona görə bu da bir-birinə bərabərdir. Və burada isə ümumiyyətlə ferium 2O3 ionlara ayrılmır. Amma burada ola bilər. Amma görün, incəliyə baxın. Görün, burada niyə ola bilməz? Kalium xlor. Kalium xlor. Fikir verin. Bu neçədir? 2 müsbətdir. Amma bu neçədir? 3 müsbətdir. Ona görə bizim cavabımız elə A variantı olacaq. 46-da da yenə eyni ilə sink oksid olmayacaq. Deməli, burada da sink SO4-ü bir dəqiqə hansı maddələri götürmək lazım. Bu da olmayacaq. Və sink xlor 2-nin üstündə natrium OH-ı gələ bilər. Cavab olacaq C variantı. Bunlar da ionlara ayrılmır. 47-də hansı maddələrin məhlullarından istifadə etməklə uyğun olaraq karbonat NH4, SO4 ionlarını təyin etmək olar? Karbonat ionu H müsbət ionu ilə təyin olunur. Yəni, bu ola bilər. NH4 ionu OH mənfi ionuna təyin ola bilər. SO4 ionu da barium 2 müsbət ionu ilə təyin etmək olar. Cavab 47 A variantı. 48-ə baxaq. Hansı reaksiyanın qısa ion tənliyi? NH3 olmayacaq. Bu ola bilər. Bunlar ola bilər. Amma burada fikir verin, sudur. Su ionlara ayrılmır. Ona görə fikir verin, qısa ion tənliyində sonda
İxtisar olunub OH qalıb. Amma su iyonlara ayrılmır axı, bu da olmayacaq. Sonra burada da bu iyonlara ayrılmır. Niyə? Çünki ferum OH-ı çöküntüdür. Burada da mis OH çöküntüdür, ayrılmayacaq iyonlara. Amma burada isə NH4OH üstə gəl baryum xlor. Və bu iyonlara ayrılmayacaq, qaz halını da çıxacaq, amma belə yazılacaq. NH3 üstə gəl H2O və bunlar iyonlara ayrıldığına görə ixtisar olunacaq, qalacaq NH4 müsbət OH mənfi və NH3 üstə gəl H2O. 49-a baxaq. Dəmir 2 müsbət, xlor mənfi və PO4 iyonlarını müvafiq olaraq hansı maddələrlə təyin etmək olar? Ferium 2 müsbət iyonu OH mənfi ilə təyin olunur. Bu da qələbi məhlulu, yəni natrium OH məhlulu, litium OH məhlulu. Ya bu olar, ya bu olar. Xlor mənfi iyonunu gümüş müsbət iyonunu təyin edirkən gümüş NOS məhlulu ilə elə PO4 3 mənfini də elə gümüş müsbət iyonunu təyin edir. Cavab olacaq 49-da A variantı. 50-də ferium xlor 2-nin məhlulda əmələ gətirdiyi iyonları hansı maddələrin köməyi ilə təyin olunur? Yazıram ferium xlor 2. Ayırıram ferium 2 müsbət, xlor mənfi. Feriumu OH-la təyin olunur. Xlor isə gümüşlə təyin olunur. Yəni 50 olacaq Y variantı. Tam toplu birinci hissə iyon mübadilə reaksiyaları və onlara aid hesablamalar mövzusunun 51-ci sualını izah edirəm. Hansı maddənin məhlulu ilə PO4 3 mənfi, xlor mənfi, brom mənfi, yod mənfi iyonlarının hamısını təyin etmək olar? Bu gümüş iyonudur, ona görə gümüş nitrat götürəcək D variantı. 52-ci suala baxaq. SO4 xlor və karbonat iyonlarının uyğun olaraq hansı sıradakı kationlarla təyin etmək olar? SO4 bariumla təyin olunur. Xlor gümüşlə təyin olunur. Karbonat da hidrogenlə təyin olunur. Bu, belə deyək, cədvəldir. Bu cədvəli öyrənmək lazımdır. Mən dediyim cədvəl, bax, bu cədvəldir. Baxın, istəyirsiniz, screenshot eləyib götürə bilərsiniz. Bu, həm də 8-ci sinif kitabında var. Keçdiyi 53-cü suala. 53-cü sualda hansı reaksiyanın qısa iyon tənliyi bu ilə ifadə olunur? Biz burada baxırıq ki, əgər reaksiyada bu tərəfdə, sol tərəfdə olan kalsium və karbonat iyonlara ayrılırsa, onda həmin reaksiyanı götürə bilərik. Baxın, burada kalsium karbonat iyonlara ayrılmış. Amma burada iyon kimi göstərib ki, ayrılır. Onda bu reaksiya olmayacaq. Burada da bu reaksiya olmayacaq. Oksid də iyonlara ayrılmır. Bu da olmayacaq. Burada isə A variantına baxın. Kalsium karbonat üstə gəl natrium xlor. Və burada fikir verin. Natriumla natrium iyonları ixtisar olunur, xlorla xlor iyonu ixtisar olunur və qalır kalsium karbonat və sağ tərəfdə isə kalsium karbonat. Amma C variantına baxaq, C variantına kalsium karbonat alınır, bir də su alınır. Fikir versəz, burada nə bu iyonlara ayrılır, nə də bu iyonlara ayrılır. Ona görə cavab A variantı olacaq. 54-cü suala baxaq, kalium, natrium, SO4 və NH iyonları saxlayan məhlul ilə NH4, mis 2 müsbət, barium 2 müsbət, xlor mənfi və NOH iyonları saxlayan məhlulu qarışdırdıqda hansı maddə çökər? Baxırıq ki, kalium ümumiyyətlə çöküntü vermir. Kalium çöküntü verir. Natrium çöküntü vermir. Belə deyək, NH4 çöküntü vermir və NOH çöküntü vermir. Burada da NOH çöküntü vermir. Və baxırıq ki, mis OH-dan çöküntü verir, yoxdur. Xlor gümüşlə çöküntü verir, o da yoxdur. Amma barium SO4-lə çöküntü verəcək və cavab olacaq 54 C variantı. 55-ə baxaq. 55-də barium nitratla, bax, yazıram burada. Barium nitrat. Üstə gəl, alüminium sulfat. Alüminium 2, SO4 3. Nə alınacaq? Barium SO4. Üstə gəl, alüminium NO3. İndi baxırıq, fikir verin. Burada hamısı iyonlara ayrılır, bax, bundan başqa. Bax, burada bunun iyona ayrılmayıblar, bu səhvdir. Burada bunun iyona ayrılmayıblar, bu səhvdir. Burada da bunun iyona ayrılmayıblar, bu səhvdir. Sonra burada isə bunun iyona ayrılmayıblar, bu səhvdir. Amma D variantına baxın, hamını iyona ayrılıblar, bir də barium SO4-ü saxlayıblar. Düzgün tam iyon tənliyi isə bu olacaq, D variantı.
56. İçərisində su olan 3 sınaq şüşəsinin birincisinə sink klor 2, ikincisinə natrium 2 SO4, üçüncüsünə isə kalium 2 S əlavə edilmiş və sınaq şüşələrinə lakmus kağızı salınmışdır. Lakmus kağızlarının hansı rəngə boyayar? Bu sualda hidrolizə görə veriblər. Hidrolizə keçəcəyik biz. Sink klor 2, natrium 2 SO4 və kalium 2 S. Burada tərəflərə baxırıq. Baxırıq, güclü əsas var, qüvvətli əsas var və qüvvətli turşu var. Hansı qüvvətlidirsə onun mühitini verir. Fikir verin, klor qüvvətlidir. Onda turşunun mühitini verəcək. Turşu da qırmızıya boyuyor. Yəni ki, bu olacaq. Geçdik natrium 2 SO4. Natrium da qüvvətlidir, SO4 da qüvvətlidir. Ona görə dəyişməyəcək. Yazıram, dəyişmir. Kalium 2 S-də isə kaliumun mühitini verəcək. Çünki qüvvətli kaliumdur. Ona görə əsası mühit olacaq, yəni göy olacaq. Cavab Y variantı. 57-ci sual. Hansı maddələr cütü məhlulda birlikdə qala bilər? Biz bilirik ki, hansı məhlullar birlikdə qala bilər? Əgər ion mübadilə reaksiyası getmirsə, söküntü alınmırsa, qaz alınmırsa, su alınmırsa, o deməli cütlər məhlulda qala bilər. Məsələn, baxaq, burada hidrogen CO3-dən qaz çıxacaq, karbon qazı və su çıxacaq. Ona görə bu məhlulda qala bilməz. Barium SO4-dən çöküntü verəcək, bu qala bilməz. Gümüş PO4-dən çöküntü verəcək. Hidrogen isə silikatla H2 silisium O3 çöküntü verəcək. Amma B variantında deməli burada baxırıq mis nitrat çöküntü deyil, kalium SO4 çöküntü deyil. Ona görə cavab olacaq B variantı. 58-ə baxaq. Hansı maddələr cütlü məhlulda birlikdə qala bilər? Baxırıq burada barium SO4 çöküntü verəcək, qala bilməz. B variantına da kalium 2 SO4 alınacaq, bir də su alınacaq. Burada da gedə bilməz, yəni qala bilməz daha doğrusu bir yerdə. Barium karbonat alınacaq çöküntüdür. Sonra burada fikir verin, gümüş klor alınacaq, bu da çöküntüdür. Amma D variantında bir yerdə qala bilər, məhlulda qala bilər. Yəni, axıra qədər gedən reaksiya deyil, dönən reaksiyadır. 59-cu suala baxaq. Hansı qrupdakı hər iki ionu barium OH2 məhlulu ilə təyin etmək olar? Bariumu təyin edirik SO4-lə, OH-ı təyin edirik. Məsələn, ola bilər ki, NH4-lə təyin edə bilərik. Ola bilər ki, mislə, dəmirlə və s. Deməli, SO4-ü təyin edirik, bariumu təyin edirik SO4-lə, SO4, SO4 və OH-ı da NH4-lə təyin edə bilərik. Cavab olacaq C variantı. 60-cı suala baxaq. NH4 və SO4 ionlarını hansı maddələrin suda məhlulla təyin etmək olar? NH4-ü yenə deyirəm OH ionu ilə təyin eləmək olar. OH, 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 SO4-ü isə barium ionu ilə təyin eləmək olar. Cavab D variantı. 61. Hansı reaksiyanın qısa ion tənliyi bu olacaq? Bax, fikir verin. Bu hissədə ancaq bu ionlara ayrılmalıdır. Əgər bu hissədə hansısa iona ayrılmayan maddə varsa onu götürə bilmərik. Məsələn, alüminium OH3-ə baxın, iona ayrılmır. Bəs bu hara getdi ki, əgər bu reaksiyanın sonudursa, belə deyək, qısa ion tənliyibdir. Ona görə bu olmayacaq. Bu da çöküntüdür, bu da çöküntüdür, bu da çöküntüdür, olmayacaq. Cavab olacaq B variantı. Natrium, xlor, üstə gəl H2O. Natriumlə, natrium, xlorla, xlor gedəcək. Qısa ion tənliyi, bax, belə olacaq. 62-yə baxır. Burada da yenə eyni ilə bu iona ayrılmır. Bu da iona ayrılmır, bu da iona ayrılmır. Burada da B variantda, məsələn, götürmək olar. Deyə bilərsiniz ki, bu 2 müsbətdir. Məsələn, bu 2 mənfidir. Natrium müsbət, OH mənfi. Amma baxırıq, bax, sonuna. Mis OH 2, üstə gəl natrium 2 SO4. Fikir verin. Burada mis... Bu çöküntü olduğuna görə burada mis OH... Ona görə, deməli, burada ionlara ayrılmayacaq. Bax, ikinci tərəfdə mis OH olmalıdır axı. Ona görə bu da uyğun deyil. Cavab olacaq C variantı. 63-ə baxırıq. Hansı reaksiyanın tam ion tənliyi doğrudur? Deməli, baxırıq burada. Gümüş PO4 çöküntüdür. Bunlar bir yerdə olmalıydı, səhvdir. Sonra ferium OH da çöküntüdür, bir yerdə olmalıydı, səhvdir. Barium SO4 bir yerdə olmalıdır, amma bu ionlara ayrılmalıydı, bu da səhvdir. Kalsium sulfat ionlara çöküntüdür deyə ionlara ayrılmamalıdır. Bu da səhvdir. Amma burada baxın, burada plümbium xlor 2 belə deyək,
Çöküntüdə ionlara ayrılmayıb, düzdür. Qalanlar isə ionlara ayrılıb. Bu, düzdür. 64. Hansı reaksiyanın tam ion tənliyi doğrudur? Burada da sink OH çöküntüdə ionlara ayrılmamalıdır, amma ionlara ayrılıb, səhvdir. B variantında da kalsium silikat çöküntüdə ionlara ayrılmamalıdır, burada da səhvdir. Sonra C variantı düzdür. Gəlin o birilərinə baxaq. Burada alüminium KSO4 ionlara ayrılmalıdır, çöküntü deyil. Amma burada verib ki, çöküntü kimi verib. Burada da magnezyum karbonat ionlara ayrılmalıdır. Cavab olacaq C variantı. 65-ci sual. Alüminium xlorid yazırıq. Alüminium xlor 3. Üstə gəl. Gümüş nitrat, gümüş NO3. Burada alınır alüminium nitrat. Üstə gəl gümüş xlor. Bizdə nə baş verəcək burada? Sonda qalacaq gümüş. Üstə gəl xlor. Mənfi müsbət. Alınacaq gümüş xlor. Və burada baxırıq ki, əmsalların cəmi 3-ə bərabərdir. 66-cı suala baxaq. Burada dəmir 3 sulfatla barium xlorid məhlulları arasında gedən reaksiyanın qısa ion tənliyini istəyir. Və baxırıq reaksiya. Reaksiyada dəmir 2, SO4, 3, üstə gəl barium xlorid. Və alınır barium SO4, üstə gəl ferium xlor 3. Fikir versək. Burada nə alınır? Barium SO4. Biz, belə deyək də, alınan çöküntünü oxdan o tərəfə yazsaq, barium SO4 və bariumunda ionun barium 2 müsbət və SO4 2 mənfində yazsaq, biz qısa ion tənliyini tərtib etmiş olaraq ixtisar eləməyə ehtiyac olmayacaq. Onda əmsalların cəmi 1, 1, 1, 3 edəcək. 67-yə baxaq, hansı reaksiyanın qısa ion tənliyi doğrudur? Belə deyək də, çöküntülər ionlara ayrılmır, qalan hamısı ionlara ayrılmalıdır. NH4 gördünüzsə, NH4OH-dan başqa, çünki NH4OH NH3-ə və H2O-ya parçalanır, bunlar da ionlara ayrılmır. NH4-ün hansı turşu qalığı, yanında turşu qalığı gördünüzsə, onda bu ionlara asanlıqla ayrılır. Amma burada ionlara ayrılmayıb. Demək, bu səhvdir. Sonra barium xlor da həll olur. Deməli, bu da ionlara ayrılır. Barium SO4 fikir verin. Həll olunur, ionlara ayrılmamalıdır. Burada ionlara ayrılıb. Deməli, B də səhvdir. Sonra burada kalsium karbonat bütün hamısı ionlara ayrılır, həll olur deyə. Deməli, elə cavab olacaq C variantı. O birilərinə baxaq. Plümbüm xlor çöküntüdür, amma ionlara ayrılıb səhvdir. Burada da gümüş nitrat ionlara ayrılmalıdır. Çünki NO3 harda gördünüzsə, deməli, qüvvətli elektrolitdir, ionlara ayrılacaq. Burada isə ayrılmıb, ona görə bu da səhvdir. Cavab olacaq C variantı. 68-ə baxaq. Hansı reaksiyanın tam ion tənliyi doğru yazılmamışdır? Baxaq görək, burada alüminium OH çöküntüdür, ionlara ayrılmır, düz yazıb. Burada da düzdür, H xlor ionlara ayrılır, alüminium xlor ionlara ayrılır. Bu düzdür. Keçdik A variantına baxaq. Burada da demək olar ki, ionlara kalium SO3 ionlara ayrılır, H xlor SO2 də ion ayrılmır, H2O da ion ayrılmır. Bu da düzdür. Keçdik. Burada bax, bu iona ayrılmamalıdır. Niyə görə? Kuprum OH2 çöküntüdür, iona ayrılmır. Ümumiyyətlə, natrium, lityum, kalium, rubidium, sezium, sonra barium, kalsium, strontium. Bunların OH-ları ionlara ayrılır, qüvvətli elektrolitdir. Qalan bütün metalların OH-ları ionlara ayrılmır. Ona görə bu səhvdir. O birilərinə də baxaq. Bu iona ayrılmır, bu düzdür. Bu da iona ayrılmır, bu da düzdür. Cavab olacaq C variantı. 69-a baxaq. Barium 2 müsbət ionunu məhlulda hansı anionlarla çöküntü əmələ gətirir? Barium 2 müsbət bilirik ki, 100% SO4 ilə çöküntü əmələ gətirir. NO3 ümumiyyətlə heç nə ilə çöküntü vermir, həll olur. Karbonatla da çöküntü əmələ gətirir. PO4 ilə də çöküntü əmələ gətirir. PO4,
PO4 yazım təkrarlayaq. Karbonat S 2 mənfi, sonra bir də ki silisium O3 2 mənfi. Bax bunlar NH4 ilə kalium ilə natrium ilə həll olur. Qalan heç bir metallarla birləşəndə həll olmur. Ona görə cavab olacaq 2-dən başqa. 2-dən başqa və hamısı 1, 3 və 4. 70-də də yenə eyni ilə NO3 həll olur hamısında. Xlor, kalsiumun çöküntülərinə baxaq. Kalsium SO4 ilə, karbonat ilə, PO4 ilə çöküntü verir. Ona görə cavab olacaq 3 və 4. Yəni 70 A variantı. 71-ci sualda hansı reaksiya axıra qədər gedər? Əvvəlcə baxırıq, elə bu belə deyək, metallara baxaq. Magnezium OH-la çöküntü verir. Ümumiyyətlə magnezium hidroksid özü çöküntüdür. Özü çöküntüdürsə ümumiyyətlə bu reaksiya axıra qədər gedə bilməz. Sonra barium belə deyək, ikinciyə baxaq B variantı. Natrium hidroksid, mis 2 sulfat. Burada nə natrium SO4-lə çöküntü verir, nə də mis hidroksiddən çöküntü verir. Bax, mis OH çöküntü verir. Amma natrium 2SO4 qalır məhlulda. Deməli, elə cavabımız A, B variantıdır. Burada da barium hidroksid, ümumiyyətlə belə deyək də, əsasla o vaxt reaksiyaya girər ki, əsasın biri amfoter xassəli olsun. Ona görə bu reaksiya getməyəcək. Kalium hidroksid, natrium sulfat. Burada gedir reaksiya, sadəcə geri qayıdır, axıra qədər getmir. Kalium 2SO4, üstə gəl, natrium OH alınacaq və yenə geri qayıdacaq. Burada da yenə eyni, burada yox, burada bu çöküntü olduğuna görə ümumiyyətlə reaksiya getməyəcək. Bu çöküntüdür, ona görə reaksiya getməyəcək. Cavab olacaq B variantı. 72-də yenə eyni ilə axıra qədər gedir. Baxaq, belə çöküntümüz var birinci tərəfdə. Yoxdur, onda başlayaq. A variantı, kalsium nitrat. Kalsium, NO3, üstə gəl natrium xlor. Fikir verin, nə kalsium xlorla çöküntüdür, nə də natrium NO3-lə çöküntüdür. Ona görə axıra qədər getmir, geri qayıdır. Keçdik o birinə. Magnezium xlorid, üstə gəl kalsium SO4. Kalium SO4, kalium SO4. Burada da yenə magnezium SO4. Həll olur və kalium xlor da həll olur. Ona görə bu da axıra qədər getmir, geri qayıdır. Keçdik o birinə. Natrium 2SO4, üstə gəl magnezium nitrat. Magnezium NO3. Burada da yenə eyni ilə natrium NO3 və magnezium SO4 çıxır və axıra qədər getmir, geri qayıdır. Çünki hamısı həll olur da, belə deyək. Kalium sulfid, üstə gəl sink xlorid. Burada alınır sink S çöküntüdür və kalium xlor. Fikir verin, bu axıra qədər gedir. Keçdik o birinə, magnezium SO4, üstə gəl natrium NO3. Burada da yenə eyni ilə natrium SO4 və magnezium NO3 alınır və burada da axıra qədər getmir, geri qayıdır. Gedir ha reaksiya, sadəcə axıra qədər getmir. 74-cü suala baxaq, hansı reaksiya gedir? Sink hidroksid. Kalium hidroksidlə, kalium OH-la. Biz dedik ki, əsas nə vaxt reaksiya gelir? Biri, belə deyək, biri amfoter xassəli olsa, yəni bu amfoter xassəli olduğuna görə reaksiya gedəcək. Natrium 2, sink O2, duz və su alınacaq. Yəni, cavab A variantı olacaq. Burada heç biri getməyəcək. Daha doğrusu, axıra qədər getməyəcək. Fikir verin, bu ümumiyyətlə getmir. Belə deyək, dəmir, 3 nitrat, nitrat turşusu üzərinə gələndə heç nə reaksiya getmir. Magnezium xloridin üzərinə natrium nitrat gələndə burada belə deyək, dəyişmə reaksiyası gedir. Dəyişmə reaksiyası gedir, amma axıra qədər getmir də, belə deyək. Natrium 2 sulfat, natrium xlorid, da burada da dəmir xlorid və natrium sulfat alınır. Magnezium nitratda nitrat turşusu ilə reaksiya girmir ümumiyyətlə.
Cavab olacaq A variantı. 75-ci sualda hansı reaksiya gedir? Burada da yenə eyni ilə fikir verin. Burada əsas verir və biri amfoter xassəli olduğuna görə bu reaksiya gedəcək. Duz və su alınacaq. Burada da yenə natrium, alüminium O2, üstə gəl H2O alınacaq. Burada nitrat dursun, xlorid dursun sıxışdırıb çıxara bilmir. Burada da kalium, xlorid, magnezium sulfat axıra qədər getmir. Sonra dəmir, xlorid, kalium, sulfat reaksiya alınır, axıra qədər getmir. Magnezium, sulfatdan nitrat turşusu HNO3, sulfatı, magnezium sulfatının içində sulfatı sıxışdırıb çıxara bilmir. Cavab olacaq B variantı. 76-cı suala baxaq. Gümüş nitrat, üstə gəl natrium 3PO4, gümüş 3PO4 və natrium xlor alınır. Gümüş 3PO4 çöküntüdür və deməli sarı rəngli çöküntüdür, düzdür. PO4 3 mənfi ionun təyini reaksiyasıdır, düzdür. Nitrallaşma reaksiyası deyil. Baxaq görək nitrallaşma reaksiyası nədir ümumiyyətlə? Əsas ilə turşunun istənilən əsas ilə istənilən turşunun reaksiyası nitrallaşma reaksiyasıdır. Duz və su alınması ilə gedir. Yəni cavab olacaq doğru olan 1 və 2 C variantı. 77-də də yenə eyni ilə burada da gümüş xlor çöküntüdür. Ağ rəngli çöküntü alınır, düzdür. Xlor ionunun təyin reaksiyası düzdür. Əvəz etmə reaksiyası deyil. Əvəz etmə reaksiyası hansıdır? Bəsit maddənin, məsələn, bəsit maddənin mürəkkəb maddə ilə reaksiyası ferrum xlor 2 və mis alınmasıdır. Məsələn, başqa yaza bilərik. Kopromoksid üstə gəl hidrogen alınır mis və su. Misin reduksiyasıdır bu. Deməli, 20, burada oldu cavab 1 və 2 Y variantı. 78-də yenə də reaksiya yazılıb, bu çöküntüdür. Mis 2 ionunun təyin reaksiyasıdır. Düzdür, göy rəngli çöküntü alınır. Düzdür, nitrallaşma reaksiyasıdır. Səhvdir, nitrallaşma reaksiyası əsası ilə, məsələn, kopromoksid ilə H-klorun reaksiyası. Mis, xlor 2, üstə gəl H2O alınır. Deməli, cavab olacaq 1 və 2 C variantı. 79-a baxaq. Burada da dəyişmə reaksiyasıdır. Mübadilə reaksiyasıdır, bu çöküntüdür. Düzdür, təyin reaksiyasıdır. Əgər ferium OH2 alınırsa, yaşılımtıl qonur rənglidir. Yaşılımtıl rəngli çöküntüdür, düzdür. Əgər ferium OH3 alınırsa, onda qonur rənglidir, qırmızımtıl qonur rənglidir. Nitrallaşma reaksiyası da deyil. Nitrallaşma reaksiyası yenə dediyim kimi kalium OH əsasının xlor ilə reaksiyasıdır. Kalium, məsələn, xlor ilə, turşu ilə də, istənilən turşu ilə yaza bilərik H2SO4-nə. Kalium 2SO4, üstə gəl H2O. Yəni, cavab olacaq 1 və 2 D variantı. 80-ci suala baxaq. Burada dəyişmə reaksiyası da bu çöküntüdür. Ağ rəngli həlbəşik çöküntü alınır, düzdür. Alüminium 3 müsbət ionunun təyini reaksiyasıdır, düzdür. Əvəz etmə reaksiyası deyil. Əvəz etmə reaksiyası, məsələn, hər hansı bir bəsit maddənin, mürəkkəb maddənin tərkibində olan hissəciyi əvəz edir. Məsələn, tutaq ki, AC alınır, B çıxır. Sonra 81-ci reaksiyada da burada barium SO4 çöküntü alınır. Ağ rəngli çöküntüdür, düzdür. SO4-ü təyin edilir. Neytrallaşma reaksiyasıdır? Xeyr. Neytrallaşma reaksiyasıdır. Məsələn, ferium OH2 üstə gəl H2SO4. Alınacaq ferium SO4 üstə gəl su. Burada da cavab olacaq doğru 1 və 2 Y variantı. 82-ci sualda deyir, hansı maddələr eyni zamanda məhlulda mövcud ola bilər? O deməkdir ki, yəni ki, məhlulda olan maddələrin, maddələrdən ayrılan ionlar bir-biri ilə çöküntü, qaz, su əmələ gətirməsinlər. Yəni, bu o deməkdir. Gümüş PO4-dən çöküntü əmələ gətirir, barium SO4-dən çöküntü əmələ gətirir, kalsium karbonatdan çöküntü əmələ gətirir, plyumbium xlorundan çöküntü əmələ gətirir, amma burada çöküntü olmadığına görə bunlar məhlulda qala bilərlər. 83-cü suala baxaq. Burada deyir, tarazlıqdadır. Fikir verin. Tarazlıqlarında, bax, bu tarazlıqdır. Bu nə deməkdir? Yəni, axıra qədər getmir. Çöküntü alınmır. Mən elə bir maddə qoymalıyam ki, X və Y-in yerinə çöküntü alınmasın. Belə deyək, barium SO4 özü çöküntüdür. Mən buraya barium SO4 qoysam, onda ümumiyyətlə reaksiya getməyəcək. Bu deyil. A çıxdı.
Burada kalium qoysam yerinə, kalium 2 sodur, dəyişmə reaksiyası ilə kalium xlor alınacaq və heç biri həll olmur deyə, daha doğrusu həll olur deyə tarazlıqda olacaqlar. NH4 NO3-də qoysam, yenə də burada alınan kalium xlor və NH4 PO4 olacaq. Hər ikisi həll olur deyə, onda burada tarazlıq baş verəcək. Amma fikir verin o biri, belə deyək, variantlara. Gümüş xlor qoysam, mən burada Y-in yerinə gümüş xlor özü çöküntüdür. Ona görə getməyəcək bu reaksiya. Burada da plümbüm xlor çöküntüdür, getməyəcək. Burada da gümüş SO4 çöküntüdür, getməyəcək. Cavab olacaq B variantı. 84-də də yenə eyni ilə tarazlıqda olmalıdır. Mütləq və mütləq çöküntü alınmamalıdır. Amma reaksiya getməlidir, geri qayıtmalıdır. Baxırıq, burada çöküntüdür, ümumiyyətlə getməyəcək. Burada da çöküntüdür, ümumiyyətlə getməyəcək. Yəni C ilə D-ni çıxdıq. Və baxırıq, barium xlor qoysam, mən bura fikir verin. Barium SO4-dən çöküntü olacaq. Və burada iki xətt yox, bir xətt olacaq. Yəni, bax, belə reaksiya gedəcək. Və axıra qədər gedəcək, barium SO4 çökəcək. Ona görə bu ola bilməz. Sonra keçdik, barium NO3, yenə barium NO3 qoysam, mən bariumla SO4 reaksiya girəcək. Fikir verin, barium NO3. Burada barium SO4 ilə çöküntü olacaq və axıra qədər gedəcək, tarazlıqda olmayacaq. Ona görə bu da deyil. Amma Y variantına baxın, kalium nitrat qoysaq, alınacaq kalium nitrat, natrium nitrat və kalium SO4. Kalium SO4. Burada da kuprum SO4 qoysaq, alınacaq natrium SO4 və kuprum xlor 2 tarazlıqda qalacaqlar. Çünki çöküntü deyillər, amma reaksiya gedir. Belə deyək, reaksiya gedir, amma geri dönür də, dönər reaksiyadır. Olacaq Y variantı cavab. 85-də də yenə eyni ilə baxırıq, çöküntü alınmamalıdır, çünki tarazlıqda olmalıdır. Fikir verin, gümüş qoysam bura, gümüş NO3 qoysam, gümüş xlorla çöküntü verəcək, bu deyil. Plümbüm qoysam, yenə də plümbüm xlorla çöküntü verəcək, bu da deyil. Keçdik. Y-ə baxaq. Y-də ümumiyyətlə PO4 özü çöküntüdür. Bu da olmayacaq. Və qaldı Y variantı ilə A variantı. A variantı olmayacaq. Niyə görə? Çünki HNO3 özü xlorla eyni qüvvətli turşu olduğuna görə sıxışdırıb çıxara bilməyəcək. Qalacaq Y variantı cavab. Natrium NO3 alınacaq. Natrium xlor dəyişmə reaksiyasından hər ikisi həll olur deyə. Onda geri qayıdacaq belə deyək. Tarazlıqda olacaqlar. Burada da NH4 PO4 alınacaq, belə deyək, kalium PO4-ü götürəcək, NH4 də xloru götürəcək və yenə də tarazlıqda olacaqlar, çünki həll olandı hər ikisi. 86-cı sualda yazaq reaksiyanı. Barium xlor 2, üstə gəl natrium 2 SO4 alınacaq. Natrium xlor, üstə gəl barium SO4. Fikir versək bura. Barium azalır. Bariumun ionu azalır. Mən bariumu bilə bilmərəm ki, nə qədərdən 2-yə gəlib. Eləcə də SO4-ün ionu da azalıb. SO4-ün ionu düzü yoxdur burada. Onu da bilmərəm ki, nədən nəyə gəlib. Amma natriumun ionu belə deyək, azalmayıb. Elə nə qədər idisə, o qədər də qalıb. Ona görə mən bura asanlıqla 3 yaza bilərəm. Burada 6 yaza bilərəm. Belə deyək. Və fikir verin, burada isə xlor ionu da 10 dənədir, o da dəyişməyib. Fikir verin, burada da çökməyib, burada da çökməyib. Ona görə 10 dənədirsə, bura 5 yazmalıyam ki, xlor ionları eyni olsun. Yəni, olacaq 5 dənə barium xlor 2, 3 dənə natrium 2 SO4. Yəni, cavabımız olacaq 5 və 3. Ola bilər ki, burada deyərsiniz ki, məsələn, tutaq ki, niyə görə burada xlor 10 dənədir, burada 6 dənədir? Bariumdan artıq qala bilər, yəni artıq götürülə bilər. Əslində, reaksiyamız belə olacaq. Barium xlor 2, üstə gəl natrium 2 SO4, alınır natrium xlor, üstə gəl barium SO4. Fikir verin, burada 2 olacaq, burada 2 olacaq. Və bizim reaksiyamızın əmsallaşdırması budur. Amma burada biz bilmirik axı nə qədər götürülüb əvvəldən. Və əvvəldən götürülməyini də biz bilirik ki, dəyişməyən ionlar bizim elə bir ki, köməyimizə gəlir də. Natrium müsbət dəyişmir,
Ona görə əvvəl natrium 2, SO4 neçə olmalıdır ki 6 olsun 3. Bir də xlor dəyişmir. Barium xlor 2-də neçə olmalıdır ki 10 olsun ionların sayı 5. Yəni bunu belə asanlıqla reaksiya yazmadan da tapa bilərik. 87-də də yenə eyni ilə fikir verin. Natrium 3, PO4 yazıram. Kalsium xlor 2 yazıram. Hansı ionlar dəyişmir? Natrium çökmür, bir də xlor çökmür. Çökən kalsiumdan PO4-dür. Bax burada kalsium 3, PO4 2 çökür. Baxıram ki, dəyişmirsə elə onda bura 2 yazıram ki 6 olsun və xlorda 5 yazıram ki 10 dənə ion olsun. Onda cavab olacaq deməli 2 mol və 5 mol. 2, 5. Y variantı. 88-ə baxırıq. Təyin edilənlər mavi rəngdədirsə bu misdir. O feriumdan yaşıl umtıldı. Alüminiumdan ağdı. Sonra xlor gümüşlə ağ rəngdə olur. Və sarı rəngdə olan isə yoddur. Bromla isə gümüş. Belə deyək, gümüş brom olsa sarımtılı olacaq. Cavab olacaq C variantı. 89-da da yenə eyni ilə qara rəngli olan misdir. Qonur rəngli olan dəmir ionudur, 3 müsbət ionudur. Sarımtıl olan isə brom olacaq, brom mənfi. Mis, dəmir, brom C variantı. 90-a baxır, içərisində eyni mol sayda kalium OH və HNO3 məhlulları qarışdırıldıqda qarışdırılır. Alınır kalium NO3. Üstə gəl H2O. Deyir ki, hansı ionlar cütü daha çox olar? Fikir verin, OH ionu suyun tərkibinə gedib azalır. Hidrogen də ion suyun tərkibinə gedir, azalır. Ən çox olan kaliumdur, azalmayan. Bir də NO3 ionudur. Cavab olacaq B variantı.